Salam, hər vaxtınız xeyir olsun. Xoş gəlibsiz kanalıma. Gəlin baxalım. Bakalım. Sizə mələklər nə demək istəyir? Sizin mələkləriniz. Runalar çıxdı. Runa kartları sizə gəldi bugün. Основной tema nədir? Təzə başlanğıca aid göstərir. Baxaq. Bakalım. Təzə başlanğıc. Bəli, burada uğur gözlənilir. Kim təzə başlanğıc başlamaq istəyirsə ya da başlayıbsa, uğurla qutarası işiniz. Uğurla başlayır. Hər şey uğurlu olacaq. Hə. 3 variantdır. Qaşlardan seçin. Qaşlardan seçin. Ağdaşı seçirəm, baxalım. Bakalım. Mələyiniz, sizin mələkləriniz nə demək istəyir sizinlə barədə? Burada nəsə övlada aid bir şey çıxır. Düzdür? Hamıya aid olmaya bilər. Çünki insanlar videoya çox baxırlar, çox. Yəni bir nəfər baxmır ki. İndividual baxılmalıdır. Falan. Bu biraz развлекательный formatdır. Şimdi baxaq. Nə məsləhət görürlər sizə? Nə aid demək istəyirlər bunlar? Öz seçiminizdə şübhələnməyin. Yəni özünüz qərarı özünüz verin və arxaya baxmayın, dala baxmayın. Seçdiyiniz yolu düz gedin. Seçdiyiniz yoldan başqa yola addamayın. Seçdiyiniz yola irəli gedin və çox uğur olacaq. Çox, hədsiz dərəcədə. Siz təsəvvür edəmədiyiniz dərəcədə uğur qazanacaqsınız bu yolda. Heç kəsə qoymayın, imkan verməyin ki, sizin yolunuzdan sizi adqavarit eləsinlər. Siz düz gedirsiniz yolunuzu. Burada oxumağa aiddir, burada işə aiddir, burada nələrəsə əldə eləməyə aiddir. Burada %100% çox gözəl olacaq, uğur qazanacaqsınız. Bu da çıxmışdı bunun. Sizi dəstəkləyən biri də olacaq. Qəbul edin dəstəyini. Dəstəkdən atqaz eləməyin. Bunu da deyirlər sizə mələklər. Dəstəyi qəbul edin. Yəni bu dəstəyi də o qüvvələr sizin üçün istəyirlər, yaxşı olsun. Özləri gəlmirlər. İnsanlar sizə kömək eləyirlər. Qəbul eləyin. Minnətdarlığınızı bildirib. Bu pozisiyada baxalım, görəyin. Mələklər sizə nə demək istəyir? Danışıqlar var burada, danışıqlar. Siz çox təsir altına yatırsınız tezlə. Negativdir, pozitivdir, tez sizə yatır.
Sizin fikrinizdən tez daşındıra bilirlər insanlar. Ürəyinizə salırsınız, içinizə salırsınız. Burada belə bir məlumat var. Baxaq görək, biraz dəqiqləşdirim. Bu birisi kartlarla nədir bu? Mak. Burada təsir də var. Burada təmizləmək lazımdır bəzi insanlara. Bəzi insanlara təmizləmək lazımdır. Ustalar da burada götürüb seçim edə bilərdi. Usta da ola bilərsiniz. Amma burada nə deyirlər? Tez-tez təmizlənməlisiniz. İş görürsünüzsə, ustasızsa 100%. Təzyiq, başqalarının sözünü ciddiyə çox da almayın. Niyəsə görə belə bir məlumat gəlir. Baxın, sizin arxanızca gizlincə işlər görünür. Sizə bunu xəbərdarlıq edirlər, sizə xəyanət edə bilərlər. Çox sevdiyiniz insanlar, lübo insan ola bilər, burada xəyanət edə bilərlər sizə. Biraz ehtiyat belə, bıditilin olun. Vallahi burada yalan fırıldaq var, burada sizi kimsə alladır. Özdə nə ola bilər, allansanız, nə ola bilər. Kasıblaya bilərsiniz, hər şeyinizi itirə bilərsiniz. Bu bomş kartıdır. Hər şeyinizi əlinizdən ala bilərlər. Allanmayın. Sizə əməl də edə bilərlər xəstələnəsiz deyə. Keçmiş. Keçmişə bağlı qalmayın. On qara. Tut ujas. Allanmaq olmaz sizə. Biraz ciddi olun. Yoxlayın hər kəsi. Qətiyyən allanmaq olmaz. Çox pis günə düşə bilərsiniz. Burada deyirlər. Biraz əhatənizi yoxlayın. Burada milyon faiz. Yəni. Burada ciddi olun. Üçüncü variantı baxaq. Zaryatkam keçməz inşallah. Neçə faizim? Çatar əş. Bu, bakalım mələklər sizə nə deyir? Üçüncü pozisiyada olan insanlar, qızılı seçənlər. Mələyiniz sizə nə deyir? Siz pul sevirsiniz, pul sizə gəlir. Sevən insanlara həmişə pul yaxşır. Kartlar özləri danışır. Tökülürlər. Tez bir zamanda pul gələcək deyirlər. Prosta məlumat da verim. Belə yuxarıdan gələn məlumatları da verməliyəm. Görək. Bıy. Bıy, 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 bıy. Çox maraqlı. Burada kimisə qoruyucusu da var. Zaşit olar da bu. Görür zaşitaya görə demə. Kartdan açım gəlmir olursa kart. Bu nə mənədir? Yox. Burada sevgi əməli var kimdəsə. Kimisi üstündə sevgi bağlılığı var. Sizdə zaşita yoxdur. Əksinə burada qoruyucu yoxdur. Sizə əməl edirlər burada. Sevgi əməli özdə. %100%dir. Göstərdilər kartlarla. Deyirlər sizə xəbərlərik edirlər. Tezliklə işləriniz yaxşıya gedəsidir. Qələbə çalacaqsınız. Amma siz bu şeyi getdirməlisiniz %100%. Getdirəndən sonra da yaxşı xəbərlər gəlir tezliklə. Tezliklə işləriniz yaxşıya gedəcək və qələbə çalacaqsınız. Amma bu o şeyləri getdirmək lazımdır. Bir də baxıram, bir də. Bu insanlarda nə var? Üç bucaq. Üç bucaqdan sonra pis oldu hər şey. İşlər dağıldı. Hər şey məhv oldu. Təpəsi aşağı çönür.
Burada xəyanət olub ya da siz xəyanət eləmisiniz, amma siz təsir altında olmusunuz da. Sizin günahınız elə bil ki, bir damcıdır. Siz özünüzü kontrol edə bilməmisiniz. Ona görə də bu hadisələr baş verir. Amma hər şey düzəltmək olar. Yaradanın köməyi ilə. Necə ki pislik eləyirlər, elə də ki yaxşı insanlar da getdirir bunları. Все. Bu qədər canlarım mənim. İşləriniz yaxşı olacaq 3-cü pozisiyada. Amma siz təmizlənməlisiniz %100%. Bu qədər canlarım. Abunə olun, yazın və görüşənə dək. Azərbaycan dilində biraz pis bilirəm. Amma çalışacağım. Biraz məşq edəcəm. Danışığımı yaxşılaşdıracağım. İnşallah.